Salam, gecəniz xeyir. İTV xəbərə baxırsınız. Studiyada Nərmin Salmanovadır. Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi tədbirləri barədə fərmanda dəyişiklik edib. Dəyişikliyə əsasən hərbi qulluqçuların sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı komissiyanın adı dəyişib, komissiyanın katibliyinin funksiyalarını həyata keçirəcək qurum müəyyənləşib. Digər dəyişikliklə hərbi qulluqçunun qüsursuz hərbi xidmət müddətinə daxil edilməyən müddətlər müəyyənləşib. Fərmanda bundan başqa bir neçə bəndlər üzrə də dəyişikliklər nəzərdə tutulub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 15-i gecə saatlarından başlayaraq Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik və Yellicə yaşayış məntəqələrində yerləşən mövqeləri atəşə tutub. Ermənistan Silahlı Qüvvələrinin təxribatlarının, həmçinin döyüş mövqelərində aparılan mühəndis işlərinin qarşısını almaq məqsədi ilə bu istiqamətdə yerləşən bölmələrimiz tərəfindən plana uyğun adekvat tədbirlər görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Son zamanlar Ermənistanın həyata keçirdiyi təxribatlara cavab olaraq Azərbaycan tərəfindən müvafiq tədbirlər görülür. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Ermənistan Təhlükəsizlik Şurasının iclasında baş nazir Nikol Paşinyanın çıxışını şərh edərkən deyib. İlk növbədə qeyd etmək istərdik ki, son zamanlar Ermənistan tərəfindən həyata keçirilən təxribatlara cavab olaraq Azərbaycan tərəfindən müvafiq tədbirlər görülür. Belə ki, ötən həftə noyabrın 9-u Ermənistan Silahlı Qüvvələrinin 60-a yaxın şəxsi heyətinin Laçın rayonunun Qaragöl istiqamətində Azərbaycan ordusunun mövqelərini aparan yol üzərində cəmləşməsi, 13 noyabr tarixində Ermənistan Silahlı Qüvvələrinin Kəlbəcər rayonundakı Azərbaycan ordusunun mövqelərini atəşə tutması, habelə 14 noyabr tarixində Ermənistan Silahlı Qüvvələrinin iki dövlətin sərhədinin Laçın rayonu istiqamətində cəmlənərək növbəti təxribata hazırlığına cavab olaraq Azərbaycan tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Vurğulayırıq ki, Azərbaycan hərbçiləri ölkəmizin suveren ərazilərində xidməti vəzifələrini yerinə yetirirlər. Həmçinin xatırladırıq ki, mövcud gərginliyə görə başlıca məsuliyyət bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Davam edirik. Altılıq platforması çərçivəsində İranla yaxından əməkdaşlıq etməyi arzulayırıq. Bunu Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu İranlı həmkarı Hüseyin Əmir Abdullahiyanla birgə keçirdiyi mətbuat konferansında deyib. Onun sözlərinə görə regional məsələlərdə diyaloq və əməkdaşlığı davam etdirmək indi daha vacibdir. Güney Kafkasya'nın istikrarı için başta 3+3 formatı olmak üzere bu konularda İran'la yakın çalışma arzusu içindeyiz. Bölgemizde önemli gelişmeler var. Bu nedenle bölgesel konularda diyalog ve işbirliğimizi sürdürmemiz her zamankinden daha da önem arz ediyor. İşte Afganistan bunlardan bir tanesi. Suriye'de siyasi çözüm için çalışmaya devam etmemiz lazım. Amerika Birleşmiş Ştatlarının Houston şəhərində Texas ştatında yaşayan Azərbaycan cəmasının üzvləri ilə görüş keçirilib. Görüşdə bildirilib ki, diaspora nümayəndələri Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması işində bundan sonra da fəal olmalıdır. Tədbirdə diaspora nümayəndələrinin Şuşa səfərinə həsr edilmiş video çax nümayiş olunub. Başda baş komandan. İTV Xəbərə baxırsınız. Mədəniyyət Nazirliyinin və Qobustan Milli Tarix Bədii Qoruğunun təşkilatçılığı ilə Yurtda Bayram adlı tərəkkəmə festivalı təşkil edilib. Qobustan Milli Tarix Bədii Qoruğunda keçirilən festivalın əsas məqsədi zəngin Elat mədəni irsinin təbliği və iştirakçıları onların həyat tərzi ilə canlı şəkildə tanış etməkdir. Qırağa keçir. Biz bu talan edilmiş mədəni obyektlərin siyasını tutmalıyıq. Müəyyən etməliyik ki, nə qədər əşya, eksponat və qiymətli deməli əşyalar Azərbaycanın muzeylərindən götürülüb. Amma əksər hallarda bu dağıdılmış və talan edilmiş, oğurlanmış əşyaların aqibəti təəssüflər olsun ki, bəlli deyil. Amma bəziləri haqqında məlumatlarımız var. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, özünüzə yaxşı baxın.